Her vaxtınız xeyir. Prezident İlham Əliyevin verdiği son interviyaya baxanda çox maraqlı məqamları hər dəfə tapmaq mümkündür. Söhbət nədən gedir? Bəlli məsələdir ki, məhz bu intervyuda iştirak edərkən əsas tezislər müəyyənləşmişdi. Amma sonradan hər dəfə qulaq astıqca məndə hər halda belə bir təəssürat yarandı ki, söhbət təkcə Azərbaycandan getmir. Burada daha qlobal məsələlər var və söhbət təkcə regiondan da getmir. Burada dünya çapında olan bir sıra məqamlar var ki, elə onun ətrafında danışmaq niyyətimiz var. Sosial Təhqiqatlar Mərkəzi İdarə Heyətinin sədri Zahid Orucla məhz bu istiqamətdə danışmaq istəyirəm. Zahid müəllim, hər vaxtınız xeyir. Xoş gəlmisiniz. Zahid müəllim, həqiqətən də Prezident Əliyevin intervyusuna baxanda məndə belə bir təəssürat yarandı ki, bəli, orada belə götürək, iqtisadi müstəqillik, inflyasiya, nəqliyyat və bunlardan tutmuş ta ki, yeni dünya düzeni və dünyada baş verən konfliktlər, bütün bunların hər biri əslinə qalsa, tək bizim regiona aid deyil. Və birdən-birə yadıma düşəndə ki, hələ Davos forumu var və Davos forumuna Prezident Əliyev gedir, artıq məhz bəlkə də bu intervyuda Davos forumunun müəyyən tezislərində sezmək mümkündür. Söhbət artıq qloballaşıb, təkcə Azərbaycandan danışmırıq. Doğrudur. İlqar mənim, bir öncə mən sizi təbrik edirəm. Həmin müsahibənin bilavasitə iştirakçısıydınız və yaxşı bir format seçilmişdi və xatırlatmaq istəyirəm ki, əslində 2021-ci ildə möhtərəm cənab prezident məhz 26 fevralda 50-yə yaxın beynəlxalq media təmsilçisi ilə görüş etmişdi. Ötən ildə milli mediamızın təmsilçilərinlə dövrün, zamanın, dövlətin, millətin, regionun və sizin qeyd etdiyiniz kimi həm də qlobal dünyanın əsas çağırışlarına münasibətlər ifadə olunmuşdu. Bu müsahibə isə sözün həqiqi mənasında tarixi xarakter daşıyır, tarixi mahiyyətdədir. Adətən belə bir trafaret ifadəmiz var, biz deyirik ki, o proqram xarakterlidir. Mən hesab edirəm ki, əgər bir sözlə onu qiymətləndirmək gərək olsa, deməli ki, çox strateji bir, vizyonlu bir müsahibədir. Və adətən iqtisadi formatlı Davos, təhlükəsizlik xarakterli Münxen, yaxud da ki, Chatham House və s. kimi beynəlxalq o tribunalar ki var. Mən hesab edirəm ki, Prezident İlham Əliyev Cənubi Qafqazda bu cür diplomatik, siyasi və ümumiyyətlə regionun gələcəyinə bağlı daimi institusional bir model yaradır. Onun fikirlərinə hər zaman beynəlxalq aləmdə diqqət kəsilsinlər deyə əsas məsələləri məhz Azərbaycandan söylüyür. Və xatırlatmaq da istəyirəm ki, elə həmin gün, təbii ki, bu görünür daha çox təsadüf olmuşdu, İravanda, Paşinyanda müəyyən bir formatda media təmsilçilərlə görüş keçirirdi və orada deyə bilərik ki, söylənən hər bir tezis Ermənistanın təhlükəsizliyinə zərbə vurmaqdaydı. Məsələn, indi biz detallara keçmək istəmirik, söhbətimizin gedişində ona toxunacaq. Tutaq ki, regiona çox millətli beynəlxalq, beynəlmiləl kontingentin, hərbi kontingentin gəlməsi. Bu faktik olaraq Rusiya, Ermənistan arasındakı konfrontasiyanı dərinləşdirmək, Rusiyaya qarşı müəyyən qədər o beynəlxalq o cəbhəni genişləndirmək və özünü bu konfliktin daha ağır tərəfinə çevirmək və Azərbaycandan o zərbələri almaq üçündür. Halbuki Prezident İlham Əliyev sizinlə, yəni bəlkə də elə sizin tərəfindən səslənmiş o suala cavabında 24 və ya 25-ci ildə sülhməramlı qüvvələr gedəcəyi təqdirdə Ermənistan bizim qarşımızda necə dayanacaqdır, onu düşünürmü və nə bu halda 23-cü il onlar üçün son şansdır ifadəsi oldu. İlqar müəllim, mən deyə bilərəm, öncə müsahibənin bir faktoloji tərəfini xüsusi vurğulamaq istəyirəm. Təmsil elədiyim mərkəzin fəaliyyəti həm də bu istiqamətdədir. 46 statistik rəqəm səsləndirilibdir. Razılaşın ki, 2 saat 35 dəqiqəli müsahibədə bu kifayət qədər böyük rəqəmdir. Və adətən dövlət rəhbərlərinin qarşısında siz müxtəlif hazır tezislər, müxtəlif statistik məlumatlar, arayışlar görürsünüz. Amma ölkə rəhbəri sizinlə elə söylədiyiniz Davos formatlı bir modeldə görüşdü. O bir yandan prezidentin əvvarüyəsi kifayət qədər yüksək idi və biz ili yeni başlayan və şərh haqlarının taliyində həmişə bu amil rol oynayıbdır ki, onlar birinci şəxsə çox diqqət kəsirlər. Onun mimikası, jestləri, naturası, quruluşu və s. aksentləri. Prezidentin eyni zamanda soyuqqanlı argumentlərini hər kəs görürdü. Sanki hər bir ifadə seçilməkdə idi. O, beynəlxalq təhlükəsizlik sisteminin xarakterini izah edərkən, qəti bir şəkildə Azərbaycanın maraqlarına zərbə vuran mövqelər sadəcə emosional ovqatda söylənmir. Ölkə rəhbəri öz emosiyasını da idarə edir, amma o həmişə
belə demək mümkünsə ağlın, yüksək o strateji baxışın belə demək mümkünsə kölgəsindədir. Beləliklə, mən hesab edirəm ki, bu strateji xarakterli baxışlar şübhəsiz ki, həm də Davos forumu öncəsi bu qeyd etdiyiniz əsas kontur ideyaları oldu. Məsələn, yəni bir qədər sondan əvvələ doğru gəlmiş olsaq, BMT-nin Təhlükəsizlik Şurasının 5 daimi üzvü 2-ci Dünya Müharibəsinin nəticəsidir. Artıq qlobal dünya yeni düzənə daxil olur. Əslində o düzən də hələ deyil, daha artıq dərəcədə xaosdur və bu xaosdan yeni bir yəqin ki, təhlükəsizlik sistemi yaranacaq. Düşünmürük ki, bu Varşava paktı kimi bir model olacaq. Hər halda amma burada Azərbaycan mərkəzi yer tutur. Son 300 ildə hansı adından olmağından asılı olmuyor. Bizim taliyimiz həmişə başqa paytaxtlarda həll olunub. İndi, hətta 30 il bundan əvvəl biz regionda müxtəlif dövlətlərdən bir adi dəhliz istəyirdik, nəinki Zəngəzuru, ki dünyaya çıxaq. İndi həmin dövlətlər Azərbaycanına bir təşə nəqliyyatın yox, elə həm də iqtisadiyyatın, siyasətin, diplomatiyanın xabı kimi Azərbaycan rol oynayır. Azərbaycan mərkəzli bir farmasiyaya sanki bu bölgə müftəladır, belə demək mümkünsə bunun üzərindədir. İkinci demək istədiyim məsələ, yəni ölkə rəhbəri daha çox onu göstərdi ki, bilirsiniz, Prezident İlham Əliyev ulu öndərin bəli evladıdır, amma həm də onun siyasi evladıdır, amma o böyük siyasətə xüsus olaraq həm də neft siyasətindən gəldi. Və son 200 ildə nə qədər ki neft-qaz resursları kəşf olunandan bu dünyanın taliyində çox önəmli bir rol oynayan bu faktordur. Bu yeraltı sərvətlər həm müharibələrin əsasıdır, həm dünya işğallarının səbəbidir və s. Buna görə də prezidentin çıxışında baxın, Balkanlar, deməli Avropa qitəsi, onun enerji təhlükəsizliyi üçün yeni xəritə, Transxəzərin ətrafındakı spekulyasiyalar və bu ətrafda Azərbaycanın oynadığı rol, Türkiyə, Azərbaycan və Türkmənistan, bunun qaz resurslarının qərbə çıxışı, hər hansı bir təbii resursların olması yetmir. Burada işləyən daha başqa modellər, yəni kəşfiyyatdan, iqtisadi texniki əsaslandırmadan, hesablamalardan tutulmuş və sən bunu ölkənin daxili ehtiyaclarını ödəyərək xarici məkana çıxmalısan. Və yaxud da ki, Azərbaycanın Rusiya ilə müəyyən mənada o qaz, indiki Rusiya-Ukrayna savaşı fonunda Rusiyanın məruz qaldığı o embargolar və sanksiyalara görə bu fonda onların yəni bizi ilə güya gizli bir qaz razılaşması və biz Rusiya qazını xarici məkana çıxarırıq kimi bir diversiyaların, təxribatların meydana gətirilməsi. Gördüyünüz kimi, ölkə rəhbəri əslində sizin 4 media təmsilçisinin fonunda dünya mediası ilə, beyin mərkəzlərlə, siyasi nüslarla, ayrı-ayrı dövlətlərlə çox unikal bir dialoq apardı. Mən bunu belə adlandırardım. Bu sadəcə bir müsahibə olmadı. Bu sözün haqqı mənasında strateji planların yerbəyir edilməsi oldu. Və 14 mühüm mövzu üzrə istiqamətlərdə ölkə rəhbəri fundamental ideyalarını söylədi. Ona görə də mən düşünürəm ki, artıq bölgənin, yəni dövlətin kursu bəllidir. 2020 və 2022-ci il aralığında Azərbaycanın əldə elədiyi hərbi, strateji və siyasi uğurları Azərbaycan qoruyub saxlamaq istəyir. Və İlqar mənim, növbəti sualınıza bilirəm ki, keçid eləmək üçün bu sözü mütləq söyləmək istəyirəm. Azərbaycan artıq Ermənistanı sözün həqiqə mənasında ignor eləməkdədir. Onu tamamilə inkar eləyir. Artıq bizim leksiyonumuzda da Qarabağ termini xeyli azalır və bu çox yaxşıdır. Görürsünüz, biz Azərbaycanın başqa bir rayonunda bu qədər ifadə eləmirik. Qarabağ bizim iradəmizdən kənarda qlobal bir mövzuyə çevrilmişdir. İndi o ondan aşağı düşür. Eyni zamanda Ermənistan. Baxmayaraq ki, hələ ki, sülh müqaviləsi, delimitasiya, Zəngəzur dəhlizi və başqa məsələlər hələ ortadadır. Buna görə də məcburan Azərbaycan və Ermənistan termini hələ də yanaşı işlənir. Amma Azərbaycan Prezidentinin strateji planı bizim, yəni o müsahibəyə rəğmən bundan əvvəlki açıqlamaların hamısını bir araya gətirəndə gəldiyimiz qənaət ondan ibarətdir ki, İlham Əliyev Ermənistanı istisna eləyən, onu ignor eləyən, onun kontekstində deyil, Azərbaycanın özünün iqtisadi, hərbi, təhlükəsizlik uğurlarını daha böyük müstəvidə götürən bir baxışları sərgiləyir. Və bu mənada, sözün yəni gerçək mənasında mən söyləmək istəyirəm, İlham Əliyev dünya liderlərindən biridir. Azərbaycanın coğrafiyasını
Yəni 86.6-da götürsək, adətən belə ölkələr beynəlxalq münasibətlər sistemində çox az rol oynayırlar. Amma gördüyünüz kimi Azərbaycan öz coğrafi miqyasını qat-qat aşan siyasətin içərisindədir. Bu İlham Əliyevin başları hesabınadır. Bu dövlətin buna qədər ki dövrdə kursunun hesabınadır. Hə, bu 10 illər ərzində komandalar çox ciddi əvəzlənmələr oldu, daxildə problemlər olub, prezident öz komanda üzvlərindən xəyanətlər də görüb, hökumətdə çox ciddi əvəzlənmələr baş verib. Amma əsas xətt doğru olub. O da bizi qələbəyə gətirib. Amma ölkə rəhbərinin fikirlərində, yəni müsahibəsində belə bir ifadə vardı. Biz qəti bir şəkildə yalnız ondan məhdudlanıb qalmadıq. Bir, onun beynəlxalq legitimliyi üçün addımlar atdıq. Yəni bu çox önəmli bir məsələ idi ki, Azərbaycanın qələbəsini tanımaq istəməyən dairələrə bu bir yəni cavab reaksiyası oldu və hətta söylədi ki, müharibə davam edir. O mübarizə kimi söyləndi. Başa düşünəndi ki, xalqı narahat etməmək üçündür. Amma hesab edirəm ki, yəni bu istiqamətdə prezidentin baxışları regionu öyrənən institutlar üçün çox önəmli idi və əminəm ki, bu istiqamətdə əlbəttə ki, bizim diplomatik korpuslar, diasporamız və beynəlxalq aləmdə prezidentin bu müsahibəsini müxtəlif istiqamətlərdə, tezislərdə daim gündəmdə saxlamalıdırlar. Zahid Məhəmməd, onda belə təxmin etmək olar ki, Davos forumu bu yaxınlarda olmalıdır və Prezident İlham Əliyevin təbii ki, məhz Davos forumundakı çıxışını gözləyirik. Və məhz bu intervyudan çıxış eləsək, artıq müəyyən tezislər bizim üçün təxmin edilib. Və eyni zamanda, məhz dediyiniz kimi, Paşinyanın Ermənistan üçün təhlükə yaradacaq məqamları ki var. Bütün bunların hamısı. Davos forumu bu iqtisadiyyat, bu böyük biznes, bu mega layihələr deməkdir eyni zamanda. Və deməli Davos forumundan sonra bizim artıq orta dəhliz layihəmiz, tək bizim yox. Ümumiyyətlə Davosda olan hər bir dövlətin bəlkə də marağında olan orta dəhliz layihəsi plus Zəngəzur dəhlizin həlli burada, demirəm Davosda, amma bu il öz həllini tapa bilər Davosdan start götürmək şərti ilə. Heç şübhəsiz belədir. İlqam əm, təsəvvürünüzə gətirə bilirsinizmi ki, biz məsələn 2018-ci ildə, hətta 2017-ci ildə, biraz yaxın tarixi deyirəm, bunu düşünə biləydik ki, biz əlbəttə ki, ona qədər ki dövrdə həmin o Bakı-Tiflis-Ceyhan, yəni neft strategiyası uğurlu bir şəkildə işləndi və bu həqiqətən də bizi qələbəyə gətirdi. Neft amili düzgün qurulmasaydı onun ətrafında yalnız təhlükələr olacaqdı və mən özümün bir fikrimi belə xatırlayıram sizinlə danışarkən, hər zaman belə saymışam ki, Qarabağ məsələsi neft amilinə mütləq dərəcədə bağlı idi. Bir-birindən çox üzvü şəkildə əlaqəli idi. Və bunu həm də ona görə eləyirdilər ki, Qarabağ bizim müstəqillik ayağımıza bağlanmış bir daşa çevrilmişdi, ağır bir daşa ki, bizi buxovda saxlasın, bizi təbələrinə çevirsinlər, koloniyası olsun və zaten də belədir. Və mən o obrazlı bir sözü də burada söyləmək istəyirəm. Azərbaycanın enerji resursları heç vaxt indiki qədər bu dövlətin və bu millətin mənafələrinə xidmət etməyibdir. Kimsə deyəcək ki, faşizmə qarşı müharibədə də bu rol oynayıb, doğrudur, o qələbə də bizimkidir. Bizim 300 mindən artıq sadəcə azərbaycanlılarımız, ata-babalarımız həyatlarını veriblər. Amma bununla bərabər bu milli qələbə üçün bir hadisə idi. O bir ümumi bəşəri bir savaşıdır ayrı, amma erməni faşizmini də bir sıra hallarda o alman faşizmindən eyni götürməkdə haqlıyıq. Ancaq bununla bərabər demək istəyirəm ki, Davos forumuna gedərkən ölkə rəhbəri hər zaman o görüşlərdə də baxın, diqqət edin, mühüm kampaniyaları Azərbaycana cəlb edirdi. Bugün yəni Rusiya özündə son hadisələr fonunda əsas qigant kampaniyalar şirkətlərin hamısı oranı tərk elədilər. Bilirsiniz, dünyanın texnoloji səviyyəsindən, nailiyyətlərindən geri qalmaq olmaz. Adi bir, yəni bu ən başlıca bizim nailiyyətimiz olan hərbi qələbəmiz, biz 4-cü və yaxud bəzən 5-ci nəsə texnologiyaların üzərində qurduğumuzu bəyan edirik. Yalnız yeraltı deyil, yerüstü insan sərvətləri deyil, həm də göyün sərvətlərindən biz bəhrələnmişik. Üç ölçülü fəzada qalib gəlmişik. Bu üç ölçülü həndəsənin, belə demək olarsa əgər bu siyasi həndəsənin, sən gərək ölkənin həyatında digər sektorlarda da istifadə eləyəsən. Bu yalnız hərbi bir komponent olaraq qala bilməz. Dövlətin idarə etmə sistemində çox böyük dəyişikliklər baş verir. Ölkə rəhbərinin bir başqa fikrini də elə burada yada salmaq yerinə düşər. Nə yaxşı ki, Real Televiziyası
bu cür siyasi məsələlərə son dərəcə həssaslığını göstərir və titrlərdə biz tez-tez görürük ekranınızda ki, Qarabağda uğur qazanmış modeli biz ölkənin digər ərazilərində tətbiq eləyəcəyik. Məsələn, xüsusi nümayəndəlik institutu. Bu indi icra hikmətlərinin alternatividir. Yaxud başqa bir idarə etmə sistemindir. Təbii ki, onun müqəddiməsidir. İnfrastruktur layihələri də. Orada görülən işlərin real, necə deyirlər, möhkəmlik testi də və s. Ona görə də mən hesab edirəm ki, cənab prezidentin yəni uğur, böyük qələbə qazanmış, uğur qazanmış lider kimi o beynəlxalq tədbirlərə getməsi artıq bizim əlimizi o qədər gücləndirib ki, bura investisiya yatırmaq istəyən dövlətlər, şirkətlər daha da çox olacaqdır. Və bu çox önəmli bir məsələdir. Xarici investisiya, ölkə daxili milli investisiya içərisində yəni xüsusi bir paya malik olmasa bizim də o rəqəmlərin üzərində müsahibəmizi qurmamışıq. Bu, hər bir dövlət üçün çox ciddi bir iqtisadi etkidir. Baxın, ölkə rəhbəri eyni zamanda kəskin qiymət artımlarını bəyan etdi. Dövlət tərəfindən bu tanınır, amma ona kontur mövqədə nələr edəcəyik? Azərbaycan xalqı yaxşı yaşamaq istəyir, buna da layiqdir. Azərbaycan prezidenti dəfələrlə bu xalqla qürur duyduğunu bəyan eləyibdir. Və indi biz Qarabağda məğlub olmuş bir xalq deyilik. Bəlkə uduzmuş insanları hansısa sözlə sakitləşdirmək olur. Amma qalib xalqın gözləntiləri var. O istəyir ki, biz söyləyəndə ki, Cənubi Qafqazda iqtisadiyyatın 75% bizdə təmərküzləşib, ona uyğun o 75% üstünlüyü öz həyatında yaşasın. Və buna dediyimiz kimi də əsasları var. Amma bu son 2 ildəki pandemiya və müharibəyə düşdü. Yenə də indi Sovetlər Birliyi ilə müqayisə eləyəndə bir totalitar imperiyadan danışırıq. 45-ci ildə qalib gəldi, amma 70-ci iləcən minimum o talon rejimini və ondan sonraki zamanlarda da saxlanırdı. Reagan özünün o məşhur müsahibəsində gülürdü ki, Sovetlər Birliyində maşın növbəsi 10 ilə çatır və biz bu müharibəni niyə udmayaq ki, yəni o soyuq savaşı. Ona görə də mən hesab edirəm ki, ölkə rəhbərləsində siyasi Davos keçirdi. İndi artıq onu beynəlxalq formatda davam etdirəcəkdir. Və mən hesab edirəm ki, əsas məsələlər ki, ölkəmizdə müəyyənləşir. Biz bu il 2022-ci ildə gerçəkləşməsi hələ tamamlanmamış bir sıra sahələrdə addımları görəcəyik. Mən hesab edirəm ki, Kəlbəcərdən Zəngilana qədər Azərbaycanın bu iqtisadi infrastruktur qayıdış üçün addımlar. Laçın, artıq Laçınlılar birinci dönüşünü həyata keçirəcəkdir. Bu qayıdışın yalnız ağalı kəndi üzərindən deyil, daha böyük miqyasını artıracaq. Əhalinin Bakıdakı bu gərginliyi azalmış olacaqdır. Deyirlər ki, Singapur yalnız bir şəhərə yığılıb. İndi bizdə də bəlli müəyyən səbəblərdən daha çox Bakı, son, deyim sizə, bəlkə də 1897-ci ildən bu yana əhalini daha çox özünə cəlb eləyibdir. Və bunun da səbəbi birinci növbədə neft damili olubdur. Yaşayışın burada daha yüksək olmasıdır. İndi bunu təbii ki, bölgələrə doğru yaymaq. Ona görə də mən hesab edirəm ki, prezidentin söylədiyi hər bir məsələ həm onun daxili, həm beynəlxalq qatı ciddi müzakirələr mövzusu olacaqdır. Rusiya-Ukrayna savaşı və onun kontekstində baş verən hadisələri 3-cü dünya müharibəsi adlandırmaq və bunu 1-ci dünya müharibəsindən fərqlərini göstərmək çox mühüm bir mesajdır. Adətən dövlət rəhbərləri bu mövqeyini, belə demək mümkün sözünü, diplomatik jargonları içərisində gizlədirlər. Amma cənab prezident daha açıq bir siyasət yürütməkdədir. Ona görə də mən hesab edirəm ki, bizim üçün hal-hazır ki, reallıqda bütün dövlət, hökumət, parlament, bütün hakimiyyət qolları, beynəlxalq bizim əlaqələrdə yer alanlar, ayrı-ayrı partnör dövlətlərlə işlərimiz, hərbi əlaqələrimiz, ordunun güclənməsi, müharibədəki o qələbədən sonra amma buna eyfariyasına qapılmadan zəif nöqtələri aradan qaldırmaq kimi tezislərin hər biri dərindən öyrənilməlidir. Mən əminəm ki, prezidentin belə müsahibələrindən sonra bütün müvafiq dövlət hökumət orqanları özləri üçün yaxşı mənada bir konspekt formalaşdırırlar, bir konseptual baxış formalaşdırırlar, bir İndi artıq burada proqram sözünü istifadə eləmək olar. Proqram formalaşdırırlar ki, hansı vəzifələr qarşıya qoyuldu. Artıq biz indi bir dövlət idarəçiliyinin yeni bir mərhələsindəyik, yeni bir dövründəyik. Qalib dövlətin gələcəyi baxışında. Ona görə də bu müsahibəni dövlətin, millətin gələcək kursu kimi, idealları kimi, ideyaları kimi çox əhəmiyyətli bir hadisə olaraq dəyərləndiririk və buna sevinirik və bir mərkəz kimi də bizim də üzərimizdə müəyyən tələblər, vəzifələr var, bunu həyata keçirməyə çalışacaq. Minnətdarım sizə, Zahid mənim. Çox sağ olun. Siz sağ olun. Uğurlar. Çox sağ olun.
Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruç real intervyudaydı. Salamat qaldı, əsas oldu.